xərçəngdən əziyyət çəkən xalq artisti Ağadadaş Ağayev bu gün Türkiyədə əməliyyat olunub. Biqaz xəbər verir ki, bu haqda aparıcı Hacı Nuran Hüseynov məlumat yayıb. O bildirib ki, müğənni bir neçə müddətdir onkoloji xəstəliklə mübarizə aparır. Eşitdiyimə inanmaq istəmədim. Amma Ağadadaş Ağayevin xərçəng xəstəsi olması və Türkiyədə müalicə alması həqiqət imiş. Müğənni həyatda qalmaq üçün mübarizə aparır. Bu gün əməliyyat olundu. Xəstəlik ona əziyyət versə də, bu haqda heç kimə bildirməyib deyə Hacı Nuran paylaşımında yazıb.